artıq Putin'in məqsəd qoyubdur da 9 maya kimi nələrsə bunlar əldə etsin və bunlar çatdırmırlar. Və belə də bu yeni komandan Dvornikov yəqin bu deyir ki, yəni mən bu günləri başlasam dərhal bizi məhv edəcəklər. İndi Putin başa düşür ki, əslində hərbi planlar fərqli idi. Gerasimovun təqdim etdiyi planını Putin üstünə xətt çəkdi və öz düşüncəyi düşündüyü kimi də bu Gerasimov təklif etmişdi ki, biz bir neçə həftə, yəni həftə ümumiyyətlə Ukraynaya girməmək, yalnız raket artilleriya atəşinə tutmaq. Putin bu planı dəyişdi və güya ki, indi bu plan işləmədi. Yəni, Putin düşünürdü ki, bundan böyük strateji yoxdur, amma bu işləmədi və əslində insan çox qəzəbli olanda ən əsası o adamlar qəzəblənir ki, özü-özünə, əslində Putin özü-özünə qəzəblidir ki, hər şeyi hesablaya bilmədi. Onun kəşfiyyatı da düzgün məlumat vermədi bu PSD. Artıq 20-dən artıq yüksək vəzifəli federal kəşfiyyat bürosunun, yəni FSB-nin zabitləri həbs edilir. PSD general polkovnik, yəni bu ən yüksək rəhbərlikdə olan adamlar deməli həbs edilir. Surkov, Vladislav Surkov, yəni Putin'in faktiki Ukrayna siyasəti üzrə əsas məsləhətçisi Surkov idi. O ev həbsindədir. Deyilənlər bir şey da əslində deyilir ki, artıq bu Lefortovadadır və işgəncələr verilir ona. Və bu hamısı, bir də bu əlbəttə ki, Kumunun Medvedchukun həbs edilməsi də bu, bunun üçün bu da bir rəmzdir də. Yəni Putinin faktiki olaraq demək olar ki, qohum bunlarda, Kum Ruslarda, Slavyanlarda bir qohum kimi qəbul. Bir kirvədir də, bizdə kirvə kimi bunlarda da Kumdur. Bu Medvedchukla da bu əslində Putinin məqsədi Medvedchuku Ukraynada hakimiyyətə gətirmək idi və Medvedchuk bu günləri yəni Suray gündə həbs edildi. Onun ardınca bu Moskva kreyserinin batırılması. Faktiki o hər gün hansısa belə bir şok məlumat ortalığa çıxır və bütün məlumatlarda da biz görürük ki, Ukrayna qalib gəlir. Yəni biz hələlik görməmişik ki, hansısa belə Ukraynanın məğlubiyyəti ilə nəticə. Bir dənə bu Mariupol'də kiçik bir kontingent deməli əsarətə düşdü. Onlar çıxdılar, o da kiçik hissəsi, yəni onlar deyirdilər 1000 nəfər, yox, 150-200 nəfər deyirsən, bəlkə ondan da az. Ancaq digər məsələlərdə biz görürük ki, Rusiya həqiqətən də çox ciddi məğlubiyyətə uğruyor. Əslində, Ukrayna ordusu istəsə, bu günləri Qara dənizdə olan digər gəmiləri asanlıqla məhv edə bilər. Necə tankları məhv edirlər, onları da məhv edirlər. Bunlar yəqin istəmirlər ki, indiki, bax, belə Ruslar onsuz cin başlarına vurubdur. İstəmirlər ki, bax, digər deməli, gəmiləri də batırsa. Amma mən əminəm ki, artıq bu imkanlar var. Qarpun, Britaniya bunu inkar etmir. Yəni, qəbul edir ki, biz qarpunları vermişik. Əslində, bugünlər Rusiya tərəfi bunu da qeyd edir ki, bu Neptun vurmuyub. Əslində, Britaniyanın verdiyi qarpun raketləri vurublar. Mən də yəqin ki, bu fikirlə daha çox razıyam. Ona görə ki, Neptunu ruslar tanıyırlar. Neptun o qədər də köhnə sovet sistemləri əsasında tikilmiş raketlərdir. O dozvukovoy sürət, yəni o çox sürətli raketlərdir. Neptun atılsaydı, ruslar onu vurardılar. Bu qarpun yeni özlə modifisirovunu qarpunlardır. Onları ruslar görə bilməyiblər və mən istisna etmirəm ki, digər hansısa radiolokasyon sistemlər bu raketin uçmasını bağlaya bilir. Yəni, onu, radarlar onun deməli görünməməzliyini təmin edib. Putin həqiqətlərdən çox qorxur və eşitmək istəmir. Ona görə də bax, bu qəddar qərarlar qəbul edir. Xüsusən də bax, bu son günlər görürsünüz. O flagmanın məhv edilməsindən sonra o deyək ki, strateji bombardirovçilərin qaldırılması, bugün Kiyevə zərbələr indirilibdir. Biz deyirdik ki, yəni o qüvvələri Kiyevdən, Kiyev ətrafından çəkməklə o gərginlik Kiyev ətrafında
bitesi değil Ersen Vatanları. Bundan sonra eğer onlar şergide neyse nail olmasalar, onlar yeniden o zerbeleri Kiev ve Kiev o iri şehirlere başlayacaklar. Ve istisni etmeyi olmaz için onlar hatta Belarusya ordusunu da bu muharibeye, bu savaşa gelb etsin. Yine derim, eğer onların planları baş tutmasa, onlar uğurlara nail olabilmese şergide, onlar mütlak Belarusya ordusundan istifade edecek. Ama burada bir şey var Ersan Vatanları. Bak biz deyit ettik de artık 4 haftadır bu seferberlik, gizli seferberlik alınmır. Neye göre? Ona göre çünkü bu artık hansa hususi ameliyat yok. Bu geniş bir miyaslı bir ameliyattır, muharebedir. Ve bu muharebede büyük yetkiler baş tutup kısa bir müddette. Ve bu da nezere alarak için Rusya'nın bütün arazilerinden gelip olunan güvvelerdi, hisselerdi. Orada da bütün Rusya arazisinden hemen o çağrışçılar, eskerler, zabitler bu yayılıptı. Ona göre de bundan sonra da hatta o herbi vaziyet ilan olunsa da seferberliği açık şekilde geniş miyası seferberliği de ilan olunsa da onlar Ersan Vatanlarım, o dövüş ruhunda, Sevinç Hanım'ın sual verdi, dövüş ruhu nedir? O dövüş ruhunda değiller, bilerek için kısa müddette bu kadar itkiler baş veribdir, regionlarda zaten. Ve belirliyle de yeni gelip olunan güvveler, yüngüllüyle görürsünüz, sıradan çağrılır. Belirliyle de, akır onlar mecburiyet karşısında kalarak, eğer muharebe ilan edirler, hemen o, bayağı Arif Bey qeyd etdi, uzaq şərqdən gəlb edirlər. İndi bunlar məcburiyyət qarşısında qalacaq, əhalinin sıx yaşadığı bölgələrdən də onları gəlb edəcəklər. Və bu itkilər orada da baş verəcək. Və nəzərə alaraq üçün Rusiyada elə çoxlu sayda qarışıq ailələr vardı. Və Rusların əksəriyyəti qorxudan deyək ki, etiraz edə bilmirlər. Amma o itkilər üçün baş verəcək, onların o meyidlər üçün gələcək, onda görəcəksiniz, o etirazlar Rusiya daxilindədir. Baş vereceği. İndi artık onlarla general ve zabitler hepsi olmuştu. Müdafiə Nazirliğinde, FSB'de, orduda büyük narazılıklar var ve xüsusen de zabitler, əskerler arasında imtina edildi. Yüksek rütbeli zabitler, ona göre için bu savaşın perspektifi yoktu bunun. Komandanlık eden o hisselere, büyük hisselere, birliklere, rehberlik eden komandirler, onlar için az da olsa tecrübesi var. Onlar bilirler, başa düşürler için. Bu savaşın perspektifi yoktu. Neye göre? Ona göre için onlar 40. 50. illerin 50. 60. 70. illerin silahlarıyla dövüşür. Ve bu zərbeler için indiril. Bu imkanlar için bugün Ukrayna'da ve onun müttefiklerinde var. Rusya'da o yoktu. Bu açık açar məğlubiyyatdı. Burada bir şey de olabilir. Sevinç Hanım. Yani onlar neyin bahası olur olsun. Bu etkilere başmayarak o muharibeni elə bilin için dondursun ve pozisyon savaşa çeksinler. Yani bak indi için bu durum var. Ona göre için ayrı bunların Rusların hansısa bir uğurlar elde ederek yeni bir arazilerin işgalı, yani biraz geniş bunların arzuladığı. O mümkün olası değil Ersan Vatanlar. Neye göre? Biz dedi. Hansı teknika indi gelir? Neler, kimlerden, nelerden istifade edirlər Ukrayna'nın seyrine. Bundan sonra da Ruslar da çok güzel başa düşür ki, vaxt uzandıkça onlara o hücumları təşkil ederek yeni arazileri işgal etmək mümkün olası değil. Neye göre? Ona göre ki, onlar artık Ukrayna müasir silahlar alır. Lend-lease meselesi, biz qeyd etmişdik, bu nüvə silahından başka Ukrayna hansı silahı, texnikanı arzulayır, istəyir, o da gələcək. Bənzərə alaraq üçün elə bir texnikalar var da və xüsusən də o uzaq məsafələrə zərbələr endirən, bax elə götürək ki, bax bu qarpunlar zaten 2-3 kilometr məsafəsində. Onlarla birlikdə elə öz NATO'nun mütəxəssisləri, Amerikanın, İngiltərənin mütəxəssisləri gələcək, həmən onları o texnikanı idarə edən elə onların özləri olacaq. Bu qaçılmazdı. Nəyə görə? Məqsəd Putin rejiminə, o rejim için uzun iller arzında dünyaya meydan oxuyur, bu kadar tehlikeler yaradıb, onu məyif etmək, yox etmək, onlarla birlikte, onunla birlikte, hemen o diktator klublarını. Onlardan heç kəs sağ salamat qalası deyil, Əsən Vətənlər. Bu artık heç kəsə sir olmamalıdır. Putin rejiminin, Rusiyanın bu savaştan qalib çıxmaq şansı yoxdur, bunu biləsiniz.
Müzik